Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Əliyev Hüseyn, Qaya Mətbuat Yayımının direktoruyam mən. Artıq 25 ildir fəaliyyət göstərirəm. İşim də sırf bilinməti, sırf Azərbaycanda və bütün dünyada çap edilən qəzet və jurnalların yayımıdır. Hazırda Azərbaycanda məmurlar tərəfindən mətbuata baskılar davam edir. Son, axırıncı baskı Gömrük Komitəsinin mətbuata qarşı qanunu istədiyi kimi şəhri ilə bağlıdır. 2005-ci ilə qədər bütün Azərbaycan Respublikasına idxal olunan kütləvi informasiya vasitələri, qəzet və jurnallar və qəzet kağızları əlavə dəyər vergisindən azad idi 2005-ci ilə qədər və bu vergi məcəlləsindən tənzimlənirdi. 2005-ci ildə Nazirlər Komiteti 11 saylı qərar qəbul edir və bu qərarda yenə qeyd edildi ki, kütləvi informasiya vasitələri, qəzet və jurnallar əlavə dəyər vergisindən azaddır. Qanun qüvvədə ola-ola vergi məcəlləsi. Qərara ehtiyac yox idi. Çünki qanun var. 2015-ci ildə qərarı 11 saylı qərarı ləğv elədilər. Ancaq vergi məcəlləsi. Qanun qaldı qüvvədə. Və 2016-cı yanvarı birinə dedilər əlavə dəyər vergisi ödəməlisən, bütün mətbuat ödəməlidir. Onlara təqdim eləyəndə Gömrük Komitəsinə təqdim eləyirik ki, axı, vergi məcəlləsi qanundur. Bu qanun 2000-ci ildə Milli Məclisə qəbul edilib. Və həmin il, 2000-ci il noyabr ayında Azərbaycan Respublikası Prezidenti Heydər Əliyev tərəfindən təsdiq edilmiş qanundur bu. Bunlar indiyə kimi qərarı üstün tuturlar qanunla. Bu ancaq absurddur, heç bir ixtiyarı yoxdur. Bunun hüquqi yolu nə idi? Hüquqi yolu o idi ki, bunu məhkəmələr tərəfindən gedib, hər bir məhkəmə hüquqşünas burada olmaq lazım deyir. Və qərar qəbul edər ki, bəli, qanun var, qanun icra edilməlidir. Birinci üç məhkəmə, bir saylı iqtisad məhkəməsi, sonra arxatıca apellyasiya məhkəməsi, qərar və qərarda çıxartdılar. Gömrük Komitəsinə konkret qeyd edilir. Gömrük Komitəsinə Qaya Mətbuat Yayımına idxal olunan qəzet jurnallara görə əlavə dəyər vergisi tətbiq edilməsi qadağan edilsin. Məhkəmənin qərarı icra edilməmiş olaraq qaldı. Bundan sonra Gömrük Komitəsinin keçmiş rəhbəri Aydın Əliyev. Təsəvvür edirsiniz, Azərbaycanda bu nazir kimi post tutur da Gömrük Komitəsi. Birbaşa apellyasiya məhkəməsinə şikayətə qol yazır. Şikayətə qol çəkir. Hələ belə tarixdə olmayıb ki, nazir ya komitə rəis var hüquq departamentdə. Şikayətə apellyasiya şikayətinə qol çəkir. Və başladılar məhkəmələrə təzyiqlərə. Mən deyərdim, burada təkcə Aydın Əliyevin təqsiri deyildi. Burada ən başlıca təqsir Baş Maliyyə İdarəsinin rəisi Mirqasım Vahabovdadır. Mirqasım Vahabov qanunu nə cür istəyir, o cür də şərh edir. Yəni ki, kefim belə istəyir. Burada mənəm, Bağdatda kör xəlifə. Mən məmuram, mən hər şeyə nail olacaq. Və nail oldu. Sonrakı Ali Məhkəmə götürdü, qərar çıxartdı Ali Məhkəmə. Özü də absurd qərar çıxartdı. Vergi məcəlləsində konkret yazır. Alqı, tri, satqı. Ədəvədən azaddır. Bilirsiniz, Ali Məhkəmə nə dedi? Ali Məhkəmə qeyd edir ki, qanuna, vergi məcəlləsinə alqı sözü səhvən düşür. Və ancaq bu satqıya aiddir. Qanuna söz səhvən nə cür düşə bilər? Mən 3 il dolar onu başa sala bilmirəm. Və indiyə kimi prosesi davam edir. Artıq 213 dənə məktub yazılıb. Dövlət strukturuna. Təkcə bu dövlət strukturu deyir. Bütün Ədliyyə Nazirliyinə. Kim bu işlə birbaşa bağlıdır? Çünki qərarla qanunun üstünlüyün Ədliyyə Nazirliyə baxar bura. Qərarla qanunların qəbulunda. Onlar imzatırlar. Ədliyyə Nazirliyi, Maliyyə Nazirliyi, İqtisadi İnkişaf Nazirliyi. Ondan sonra bütün parlamentdə təmsil olan siyasi partiyaların sədrlərinə, parlamentdə olan bütün komitə sədrlərinə. Hamısına məktubu manıb. Hamısına məktuba baxır və bir kəlmə deyirlər, bəli, siz düzsüz.
qanun qüvvədə olan qərar heç bir gücü ola bilməz, əlavə dərgəsini azaltdı. Və məktubumuzu göndərlər Kömrük Komitəsindən Mirqasım Vahabovun üstünə. Acınacaqlısı budur. Biz bununla bağlı başqa bilmirəm. O qədər nəzəcəm, bunun mən hüquqşünasam, Vilnius Dövlət Universitetini bitirmişəm. Və hər bir problemi çalışıram, hüquqi müstəvidə həll edir. Məktublardan sonra, məhkəmələrin, Ali Məhkəmənin bu absurd qərarından sonra, absurd qərarından sonra ki, algı səhvən düşüb qanuna sözü, mən çıxış yolum qalmadı. Və planlaşdırmışdım ki, Qaya Mətbuat Yəmi bütün digər mətbuat işçilərlə aclıq aksiyasına keçmişdiyəm. Bilirəm, aclıq aksiyası acizlikdir məmur qarşısında. Ancaq bu addımı atmağa planlaşdırırdım. Son məqamda, bir ayından qabaq olur. Son məqamda mətbuat şurasındadır, Əflatın Amaşov. Murad bildi bu barədə, Murad çət ilə ki, Xansu Məlim bunu dayandır. Bu məsələni həll edəcək. Ancaq görəm ki, heç bir əhləş yoxdur. Müraciət edin Bakı Şəhər İcra Hakimiyyətinə, piketin keçilməsi ilə bağlı. İndi müraciət də qayıb, ayın 16-sına piket planlaşdırıram. Bakı Şəhər İcra Hakimiyyətinə zəng edirlər ki, gedin bu dillə həll edin. Axı, mən bunu nə cür dillə həll edeyim ki, məhkəmələri məcbur edir, məmurlar məhkəmələri idarə edir. Bu, sübut olundu. Mən nə cür onu dillə başa sala bilərəm ki, əgər bunlar bu qədər özlərin harınlayıblar. Ya gedməliyəm dillə başa düşümüzə götürüm, gəliyəm, başqa güc yolu qalır. Yəni, bu da daş dövrüdür. Daş dövrü mən istəmirəm. Ona görə, indi yağın ki, növbəti atdım kimi planlaşdırım, gedəcəm aclıq kəsinə. Ya Mirqasım vava verən Allah, ya mənə verən Allah. O elə bilir ki, o məmur devzidə, burada mənə Bağdatda kör xəlifə. O, özün kör xəlifə kimi aparır. Çünki Aydın Əliyev yoxu var. O, məni ilə mübarizə aparmır. Əgər görün, nə qədər bu harınlayıbsa, 2000-ci ildə bu qanunu vergi məcəlləsi. O vaxt ki, prezident Heydər Əliyev qəbuldu. O imza atanda nə cür bilirdi ki, orada səhv söz var orada. Algı sözü güya o səhvdir. Məni ilə görün, bunlar nə qədər harınlayıb ki, mərhum Heydər Əliyevin də qəbul etdik qanunu qəbul edə bilmirlər. Çünki çox bu acınacaqlıdır. Hər yerdə qanun işləməyəndə, məhkəmələrə inam itəndə başlayır, daş dövür. Zorakılıq. Allah bizi ondan qorusun. Sağ olun.